Azərbaycan nə eləməlidir? Azərbaycan maksimum Rusiyadan məsafə saxlamalıdır. Mən bunu dəfələrlə demişəm, bugün də təkrarlayıram. Rusiyanın yaxın aylarda çox belə deyək, faciəvi bir dönəmi başlayacaq. Feodal ayna. Yəni bunu mən rusofobluq burada nə bilim kim necə istəyir elə də qəbul eləsin, amma realiq ondan ibarətdir ki, bugünlər Rusiya etiraf eləməlidir ki, onun Ukraynada girdiyi bataqlıq onun özünü udur və daha da udacaq və Rusiyanın o 22 respublikasıdır, səhv eləmirəmsə, o ayrıca Rusiya tərkibində 22-dir. 79 onun obyekti, ümumiyyətlə, əyalət vilayəti var, onun 22-si respublika. Respublika, yəni statı. Onlar da yəqin ki, yaxın aylarda, indi o Ramzan Kadirovun gözyaşlarına ona görə deyilmi, Nensi Pelosi ilə yan-bayan qoysaydılar, daha uyğun olardı. Rusiyanı yaxın aylarda çox acı bir gələcəyi gözləyir. Nüvə başlığı ilə indi hamını narahat edir. Bəli, hörmətli Candar bəy də dedi ki, Rusiya əhalisi nüvə silahına görə qaçır. Sadəcə ruslar qorxaqdır. Ruslar... Böyük təşviş var, doğun. Yox, təşviş sözsüz. Bugünləri o məlumat da var ki, son həftələrdə onlar iki dəfə, yəni o həyəcanla dolu iki dəfə bunlarda artıb. Yəni həyəcanı orada hesablayıblar ki, belə ümumi bir sorğu aparıblar, iki dəfə bunların təşvişi artıb. Təşviş artmalı idi də, sən gör bilmirdin, gedib başqa bir ölkənin ərazisində soxulanda və oturmuşdunuz evinizdə əl çalınırdı, davay, davay, period, period, axırda da periodun... Bəli, gör o yalancı rəqəmlər vardı, SSR-dən qalmış o yalancı rəqəmlər, 74% Putini dəstəkləyirdi. Niyə oldu siz indi Putini qoyursunuz meydanda tək və qaçırsınız? Həm qorxardılar, ümumiyyətlə onların üstünə getmək lazımdır. Rusun üzərinə getmək lazımdır. Özü qorxmaq lazımdır. Biraz da ay, xırdalana atdılar. Əvvəlki Rus yoxdur. 7 ay bundan qabaq olan gözümüzdə o təsəvvür elədiyimiz Rusiyanın o imkanları yoxdur və olmayacaq. Ona görə də mən Azərbaycana buradan bir daha müraciət edirəm. Ordumuzun yanında olaq, silahlı qüvvələrimizin yanında olaq, xalq olaraq bəzi problemləri, daxili problemləri belə deyək də, əminamanlıqla, nə bilim, mehribançılıqla yoluna qoyaq ki, sabah o yarana biləcək, onsuz da problemlər olacaq. Yəni, çox ciddi problemlər olacaq. O problemlər bizi çətin bir duruma salmış. Hazır olmalıyıq da, Rusiyanın səmiyyətinə inanmaq lazım deyil. Rusiya heç vaxt Rusiya riyakardır, Rusiya yalancıdır. Bir mənalı.